1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Bakıya daxil olan Sovet ordusu Azərbaycan xalqına qarşı hərbi təcavüz həyata keçirdi. Həmin gecə əsgərlərə mühüm tapşırıq verilmişdi. Rəsmi Moskvanın Dağlıq Qarabağ bölgəsini iddia edən Ermənistana göstərdiyi dəstəkdən yorulan Azərbaycan xalqının etiraz səsini boğmaq. Çünki erməni təcavüzündən cana doyan Azərbaycan xalqının səbri tükənmişdi. Yerli əhalinin haqlı etirazına cavab olaraq Sovet İttifaqı rəhbərliyi Azərbaycanı cəzalandırmaq qərarına gəldi. Sovet qoşunları Bakıya soxuldu. Azərbaycan xalqına qarşı hərbi təcavüz, vəhşilik həyata keçirildi. Azərbaycanla Ermənistan arasındakı gərginliyə baxmayaraq, Bakıya hücum edən Sovet ordusunun sıralarında Rusiyanın cənub bölgələrindən tələsik səfərbər edilən çox sayda etnik erməni də vardı. Sovet hərbçiləri milli azadlıq və ərazi bütövlüyü uğrunda mübarizəyə qalxmış dinc əhalini güllə baran etdilər. Qarşılarına çıxan hər kəsə atəş açdılar. Gözləri nə yaşlıları gördü, nə də uşaqları. Silahlı hücum nəticəsində 147 günahsız insan öldürüldü. 744 nəfər yaralandı, 841 nəfər qanunsuz həbs edildi. SSR Prezidenti Mixail Qorbaçovun göstərişi ilə Sovet ordusunun həmin gün Azərbaycan xalqına qarşı həyata keçirdiyi vəhşilik insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri kimi bəşər tarixinə qara hərflərlə yazılıb. Qanlı faciə zamanı qətlə yetirilən insanlar Bakının ən hündür yerində, Dağüstü Parkda torpağa tapşırıldı. Hər il minlərlə adam Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canından, qanından keçən insanların uyuduğu şəhidlər xiyabanını ziyarət edir. Burada qanlı yanvar gecəsi şəhid olan müxtəlif millətlərin nümayəndələri uyuyurlar. 20 yanvar hadisələri ərəfəsində ölkədə informasiya blokadası yaradılmış. Azərbaycan televiziyasının enerji bloku partladılmış, mətbuatın nəşrinə qadağa qoyulmuşdu. Məqsəd xalqı bu dəhşətli faciədən xəbərsiz qoymaq idi. Xalqın ağır günlərində, yanvarın 21-də milli lider Heydər Əliyev Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gedərək xalqla birgə olduğunu bildirib, 20 yanvar faciəsinə siyasi qiymət verib. Onun hüquqa, demokratiyaya, humanizmə zidd olduğunu, mərkəzin və o zamankı respublika rəhbərlərinin günahı üzündən yol verilmiş kobud siyasi səhv olduğunu bəyan edib. 1993-cü ildə Ulu Öndər Heydər Əliyevin yenidən siyasi hakimiyyətə qayıdışından sonra 20 yanvar faciəsinin Azərbaycan xalqının tarixində yeri və rolu, bu faciənin əbədiləşdirilməsi və dünya birliyinə çatdırılması istiqamətində mühüm işlər görülüb. Milli Məclis 1994-cü il martın 29-unda yanvarın 20-sində Bakıda törədilmiş faciələr, hadisələr haqqında qərar qəbul edib. Bununla da milli lider Heydər Əliyevin təşəbbüsü və təkidi nəticəsində 20 yanvar faciəsinə dövlət səviyyəsində hüquqi siyasi qiymət verilib. Faciənin günahkarlarının adları açıq şəkildə bəyan edilib. 20 yanvar faciəsi bütün dəhşətlərinə baxmayaraq Azərbaycan xalqının iradəsini, milli azadlıq uğrunda mübarizə əzmini zəiflədə və qıra bilməyib. Əksinə, xalq daha da prinsipal mübarizəyə qoşulub və bu mübarizədən qalib çıxıb. Bu hadisə Azərbaycan xalqının qəhrəmanlıq ənənələrinə sadiqliyini, vətənin müstəqilliyini və azadlığı uğrunda canından belə keçməyə hazır olduğunu bir daha sübut edib. İnsanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri olan 20 yanvar faciəsi Azərbaycanın tarixində ölkənin müstəqillik simvollarından biri kimi qalacaq.